Bəs burada Gürcüstan faktoruna nəzər yetirmək istəyirəm. Niyə Gürcüstan deyirəm? Cənubi Qafqazın 3-cü ölkəsidir və əgər silah daşınmasından danışırıqsa, ortada bir sual yaranır. Fransa hansı silahları hansı yolla Ermənistana çatdıracaq? İndiyə qədər hansı yolla çatdırıbsa o yolla. Gürcüstan buna... Əlbəttə, Gürcüstan üzərindən çatdıracaq. Bilməliyik ki, Gürcüstanın prezidenti Fransa vətəndaşıdır və Macron çevrəsinə yaxın bir çevrədəndir. Düzdür, onun səlahiyyətləri bir qədər formalitedir, amma istənilən halda o da özünə kökən qurmuş bir dövlət yetkilisidir. İndiyə qədər bu hərbi zirehli transportyorlar Gürcüstan üzərindən necə getdirsə, bu silahları da o cür verməyə çalışacaq. Biz hələ bir silah yoxdur. Yəni, tamaşaçılar bilməlidir. İmzalanan kimi silah göndərin. Bunun kommunikasiyaları həll olunur, maliyyə məsələləri, köçürmələr və s. Bunların ilin sonunda və gələnin əvvəlində Ermənistana çatdırılacağı ilə bağlı proqnozlar var. İndi Azərbaycan təbii ki, çalışacaq ki, əvvəlki kimi Tiflisdən ya dostcasına, ya təzyiq vasitəsilə, ya hər hansı bir şəkildə nail olsun ona ki, o silahlar Gürcüstan üzərindən getməsin. Necə ki, müharibə dövründə bu baş verir. Amma başqa bir trafik də var. Hindistan üzərindən gələn silahların İran üzərindən girməsi. Hətta artıq Ermənistan, İsrail, Hindistan birgə istehsalı olan hərbi hava hücumundan müdafiə silahlarına belə iddia göstərir. Hindistan üzərindən iddialar göstərir. Amma bu bildiyim qədərlə hava məkanından daşıyacaq silahlar olmadığına görə daha çox quru yolla gətirilməsi. Bəli, quru yollarla yenə İran üzərindən, amma yəni daşınma başqa yolu yoxdur. Bu, Gürcüstan üzərindən gedəcək. İndi artıq Azərbaycan diplomatiyasına Azərbaycanı böyük bir İş düşür. Amma onu da sizə deməliyəm ki, Ermənistanda silahlar bu gündə, Rusiya özü də bu gün etiraf etdi. Rusiya üzərindən gəlir, davam edir yəni. Rusiyanın Ermənistanı silahlandırması prosesi davam etməkdədir. Yəni, müəyyən müqavilələr var, yarım qalmış. Rusiya hərbi siyasi əlaqələrə İrəvanla kəsib demək mümkün deyil. Təbii ki, bunu görürük. Bizim üçün fərqi yoxdur. Bizə, belə deyək, əgər hansı bir düşmən münasibəti olan bir qonşumuzu kim silahlandırırsa, avtomatik olaraq o bizim üçün eyni münasibəti daşıyır. İstər bu Fransa olsun, istər Hindistan olsun, istər İran olsun dronları verməklə, istər Rusiya olsun. Kim Ermənistanı silahlandırır və bununla da növbəti hərbi proseslərə həvəsləndirirsə, onun içərisindəki revanşistləri həvəsləndirirsə ki, bugün rəsmi bəyanatlarda da bu var, bunlar bizim üçün Ermənistanla eyni statusda. Yəni, dost deyirlər. Və bizim bəyanatlar da indi artıq demək olar ki, bəyanat savaşı getməkdədir. Fikir verirsinizmi? Bir gündə ki, 24 saat içərisində dünən və bugündə neçə bəyanat 4 bəyanatı gördük biz Azərbaycan səsləndirilib və bunlar artıq yayılmaqda, genişlənməkdə, başqa ölkələri də özünə daxil etməkdədir. Rusiya kənar oyunçuların bölgəyə daxil olmasını istəmirik deyə açıq tövr qoyub.